Astarada sel fəsadlar törədib. Məlumata görə ötən gecədən başlayan lisan xarakterli yağış nəticəsində dağ çaylarında suyun səviyyəsi kəskin artıb. Nəticədə Vago kəndində yerləşən körpünü sel aparıb. Pensə-Toradi yolunda isə çökmələr baş verib. Yol qəzalı vəziyyətə düşdükdən sonra ondan artıq kəndin rayonla əlaqəsi kəsilib. Pensər çayın daşması nəticəsində bir neçə kəndlə əlaqə kəsilib və sel suları həyətlərə dolub. Astara rayonunun Ərçivan qəsəbəsindən olan bu görüntülərdə isə vətəndaşlar aidiyyatı qurumların onlara kömək etməməsindən şikayət edirlər. Baxın, görürsünüz, biz suyun içində valla boğuluruz biz. Xahiş edirik aidiyyatı qurumlarından, hamısından, bizim canal prezidentimiz İlham Əliyevdən. Biz hamımız suyun içində boğuluruz. Baxın, buyurun. Baxın, hamısı sudur. Hamısı sudur. Hamısı suyun içində biz boğuluruz. Xahiş edirik. Bax, çəkirəm, bax, göndərirəm, bax. Çəkirəm, göndərirəm. Siz özünüz də baxın. Evin içinə də indi girəcəyəm, baxacaqsınız. Evin içində hamısı suyun içindədir. Xahiş edirəm, bizə bir köməklik zad edəyəsiniz. Buyurun. Baxın. Suyun içindəyik. Bütün bu kənd Ərçivan Astara rayonu Ərçivan qasabası. Ərçivan qasabası hamısı suyun içində. Demək olar ki, hamısı suyun içindəyik. Buyurun, baxın. Çəkib bax, göndərirəm. Bax, bizim vəziyyətimiz bax. Bu dərəcədə, bax, belə yaşayırıq. Xahiş edirəm sizdən. Çəkib göndərirəm. Siz özünüz də baxın. Nə olar bunlar? Bunun axırı nə olar? Bilmək olmur, ay Allah. Hamısı suyun içindəyik. Baxın. Baxın, bax. O, antinədir, bu paylaş şeydir, darbazadır. İlkin məlumata görə artıq bir neçə kənddə körpüləri sel dağıdıb. Gediş-gəliş çətinləşib rayonun Təngərod, Şiyəkəran, Pensər, Ərkivan kəndlərində meyvə bağlarına və təsərrüfata ciddi ziyan dəyib.